nədir? Adil. Bu gecə vaxtı bu küçədə burada neyiniz? Yerim yoxdur qalmağa, burada yatıram. Heç kim kömək eləmir. Nə səbəbə burada yatırsınız? Ha? Nə səbəbə burada yatırsınız? Evim yoxdur. Pul vermişəm makler mənə üçün ev tikməli idi. Ha, hansı makler? Harada, necə? Səlim Binəqətdə. Səlim Binəqətdə. Dövlət orqanlarına müraciət eləmişsiniz, polisə, xəbər verilişlərə, televiziyaya, heç kim kömək eləmir sizə? Heç kim. Keçən il Xəzər gəldi, çəkdi bizi. Ha. Canlı yayımdan zəng elədilər maklerə, Səlimə. Ha. Danmadı, dedi, hə, ən qədər borcum var ona. Ha. Ev tikib verəcəm. Bir ildən çoxdur keçib, elə ev də yox. Səlimin 4-5 dənə yerdə evi var, niyə biri sizə təşkil eləmir? Niyə bir... Hamısını satıb. Heç birində satmayıb. Mən necə deyim sizə, mən ətraflı bilirəm ki, onun yaxşı evləri var. Burada Kamil müəllim onu çağırdı. Mən ərzə yazdım. Gəldi burada bölmədə yalvardı mənə ki, ərzəni getir. Sən evi tikəcəm. Orada da fırlatdı mənə, allatdı. Nə qədər pul vermişsən? 8000 manat. 2 otaq mənə boyun olmuşdu. 8000 manata 2 otaq sizə boyun olub ki, sizə ev tikib verəcəm. Deyirəm, cəhənnəm. 2 otaq tikmə, 1 otaq tik, mən girim qalım. Mən burada qızım xalası gildə qalır. Qızınıza kömək eləmişsə? Qız nə 200 manat maaş alır. O ilə nə kömək eləyəcək bunu? Xalası gildə qalır, azdan çoxdan oray üçün də bazarını yiyir də. Oran çörəyini yiyir. Yoldaşımız yoxdur? Rəhmətə gedib. Xəstəlikdən yəqin ki. Hə, beynində qan sızmışdı. Bu hadisədən sonra yoxsa? Şeydə də mayın 13-ü. Mayın 13-ü. Allah rəhmət eləsin. Allah rəhmət. Belə sizi evlə, ya qocalar evlə təmin eləsələr gedərsiniz? Gedərəm, döş gedmirəm. Yəni, bu küçə həyatındansa, bu qaranlıqdansa getmək yaxşı olar mənə elə gəlir ki. Yəni, mümkündür, bəs sizə köməkli, siz sizə insanlardan kömək istəyin. Əvvəl sağlam idim. Bəli. Keçən il mənə 2 dəfə üst-üstə infarkt vurdu. Bəli. Əvvəl işləyirdim, çasını işləyirdim, özüm ustayam. Çasını işləyirdim, kiraya ev tutub saxlayıb qalırdım. İndi iş yerim yoxdur, iş qabiliyyətim yoxdur. Qalmışam baba elə çöldə. Siz hər gün burada Azadlıq metrosunun yanında, yaxınlığında burada qalsınız da bu ağacın altında.